20 ildə 30 ildir məşqdə gəlib gedirəm. Mən belə şey burada görməmişəm. Allah Allaha. Sosial şəbəkələrdə görüntü yayılıb ki, İmam Hüseyn məscidinə daxil olan və əllərini yumaq istəyən adamdan 1 manat pul istəyiblər. Bu səbəbdən də aralarında mübahisə baş verib. Biz gəldik məsələni araşdıraq, görək bu video gerçəkliyi əks etdirirmi? Öyrənmək istəyən kaş gəlir, məscidə soruşur ki, ay axund, ay imam, ay buranın məsul olan şəxsi, siz nə üçün gəlib cəmaatdan əl üz yumaq üçün pul istəyirsiniz? Edilən söhbətlər, deyilənlər tamam kamal böhtandır bizim məscidimiz haqqında. Heç biri bizim məscidimizin idarəsi ilə əlaqəsi olmayan adamlardır. Bura gəlirsiniz də tez-tez gəlir. Sizdən heç pul istəyirlər? Yox, xeyr. Əlimizi yoruruq, dəstəmaz alırıq, keçirik namazı qılırıq. Sərbəst. Hələ şey bu böhtandır. 20 ildə 30 ildir məşqdə gəlib gedirəm. Mən belə şey burada görməmişəm. Allah Allaha. Qapıda məsələn vurulub ki, burada maşını saxlamayın. Bəs o nə üçündür? Burada maşın saxlamaq, çöldə, bayırda maşın saxlamaq deməli yer olmadığına görə namaz qılanlarımız üçün şərait yaratmışıq ki, burada maşın saxlanılmasın ki, maşın içəri girən maşın çıxmaq istəyəndə problem yaranmasın onun üçün. Bəs orada saxlayan maşınlar, orada maşını saxlamaq üçün hansısa bir ödəniş olunurmu? Oranın bizə aidiyyatı yoxdur. Burada maşını saxlamaq pulsuzdur. Pulsuz olur, hörmət eləyən də olur. Mən heç kimdən pul istəmirəm ki. O pul istəyən istəməyib ondan. O söhbətdə mən olmuşam. Hələ o çəkildi, mən çəkildim qırağa ki, istəmədim düşüm elə şeylərə. Onlar gəliblər bura. Özləri çıxanda o şey başladılar çəkməyə. Onlar, yəni pul söhbəti olmayıb burada. Məscid 1 manatdır, 2 manatdır. Elə şey harda görsənib ki. Mübahisə videosu İmam Hüseyn məscidində deyil, onunla üzbəyüz olan ərazidə baş verib. Bu obyekt isə tikinti şirkətinə aiddir. Onun əməkdaşları ilə söhbət etdik. Onlar dedilər ki, mübahisə zamanı səslər eşitdilər. Lakin hadisə barədə ətraflı məlumatları yoxdur.